Hə, indi belə əlvi yuxarı tut, belə bütün o xala tök ora şey qara çirkin. Tökülüb də. Mən biraz su vururam. Aha. Bir də şey o xala. Bloka tökülən nədir elə tökülür əlindən? Nədir? Deyirsən ki, deyirsən namaz qılıram, əlim yumuşam, tərtəmiz. Mən sənə demirəm. Biri xanımın adı nə idi? Rəna xanım, xanımın adı nə idi? Hə, adını çəkmirəm. Ay, qorxma, qorxma. Yo, yo, adını çəkmirəm. Deyirəm ki, deyirsən ki, həyətdə işləyirəm, əlimi namaz qılanıb gökümü yürürəm. Bu həyətdə hamımızın əlindən belə çıxa bilər. Bilirsən niyə? Çünki bizim məhsulumuz kimyasal qatqıları sən əlindən yur aparır. Başa düşdün? Kimyasal atıqlar var, sənəndə sabundur, nə bilim, həyətin torpağın şeyləridir. Oldu, əllərin oldu, tutub buraxmaq. Əllərin oldu gül kimi. 15 gün xanım, sizin əliniz olacaq ağ, bax. Kukla əli kimi var, görsən. İndi inandın bizim məhsullarımıza, məhsulmalarımız nələr eləyir, nələrə qadirdir. Çiğir tökən deyil bu. Gəşən. Bizim yağ çözümüz əlini bunun ağ, bax, ağartdı. Bax, maşın ustaları, yağla işləyənlər, qazanlar, ütülər. Sonra aspiratorların yağını gül eləyir, gül eləyir. Hətta xanım, Rəna xanım, dedin, sabahını istifadə edirəm, nəyə yuyuram bu yağ çözümdən, dedin, bax, unvanikin içini. Hər yeri, hər yeri. Görsünüz? Əla, əla. Bax, xeyirli olsun inşallah. Şkaflarının üstünə.